Hello everyone, salam herkese. Bugünkü dersimiz 3. sınıf dersliğindendir. Unit 1, Lesson 1, bölme 1, ders 1. Listen then echo, dinle ve tekrar et. İlk önce 4. dinlemeni dinleyip, daha sonra sözleri tekrar edip tercüme edeceğiz. Track 4. İndi gelin tercüme edek. Monday. Tekrar edek. Monday. Pazar ertesi. Tuesday. Tuesday. Çarşamba akşamı. Wednesday. Wednesday. Çarşamba. Thursday. Tekrar edek. Thursday. Cuma akşamı. Friday. Tekrar edek. Friday. Cuma günü. Saturday. Tekrar edek. Saturday. Şembe. Sunday. Sunday. Bazar günü. Bunları siz ezberlemelisiniz. Ve buradaki sözler de növbəti səhifədə qeyd olunub. İndi gəlin 5-ci dinləməni dinləyək və tərcümə edək. Track 5. Belə uşaqlar, indi gəlin tərcümə edək. Days of the week. Həftənin günləri. Days günlər deməkdir, week həftə deməkdir. Monday. Bazar ertəsi. Tuesday. Çərşənbə axşamı. Wednesday. Çərşənbə günü. Thursday. Cümə axşamı. Friday. Cümə günü. Saturday. Şənbə günü. Sunday. Bazar günü. İndi gəldik növbəti səhifəyə. Sing, oxu. What day is it? Hansı gündür? What day is it? Hansı gündür? What day is it? Hansı gündür? It is Monday. Bazar ertəsidir. We like Monday. Biz bazar ertəsini sevirik. It is Monday today. Bugün bazar ertəsidir. Bu formada uşaqlar dinləyəcəksiniz və təkrar edəcəksiniz. Exercise 4, çalışma 4, grammar check, yəni qrammatikadan bəhs edir, complete, uşağı tamamlamaq lazımdır. Burada boşluqlar verib, biz o boşluqları tamamlamalıyıq. Və gördüyünüz bura boşluğa biz söz yaz əlavə etməliyik. Burada uşaqlar day sözü olacaq, qeyd edirəm, siz də dəftərinizdə qeyd edə bilərsiniz. Day, yəni gün sözü.
və digər boşluqda isə it is olacaq uşaqlar. Yəni bu formada qeyd edəcəksiniz. Sol tərəfdə də görürsüz. What day is it? Hansı gündür? It is Wednesday. Çərşənbə günüdür. Daha sonra 5-ci tapşırığa baxırıq. Point, ask and answer. Göstər, soruş və cavablandır. What day is it? Hansı gündür? It is Monday. Bazar ertəsidir. Yəni uşaqlar, siz dostlarınızla, sinif yoldaşlarınızla bu formada sual verəcəksiniz. Hansı günün olduğunu bilmək üçün what day is it deyəcəksiniz və onlar qarşılıq olaraq hansı gündürsə. It is Friday, cümə günüdür. It is Sunday, bazar günüdür. It is Monday, bazar ertəsidir. Hansı gün olduğunu deyəcəklər. Exercise 6, çalışma 6, page 4, 5, skills book. İş dəftərindən səhifə 4-cü, 5-ci səhifəni işləməyiniz istənilir. Və uşaqlar, burada bizim bilmədiyimiz sözlər var, onları da burada qeyd etmişəm. Days of the week, həftənin günləri. Monday, bazar ertəsi. Tuesday, çərşənbə axşamı. Wednesday, çərşənbə. Thursday, cümə axşamı. Friday, cümə günü. Saturday, şənbə günü. Sunday, bazar günü. What day is it? Hansı gündür? It is Monday, bazar ertəsidir. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.